Azərbaycanda vaksinasiya prosesi davam etdirilir. Bu dəfə AFFA-nın bir qrup əməkdaşı və Azərbaycan Premyer Liqa oyunlarına təyinat alan hakimlər könüllülük prinsipi əsasında COVID-19 xəstəliyi əleyhinə vaksinasiya prosesinə qoşulublar. Qeyd edilən kateqoriyadan olan şəxslərə AFFA-nın təşkilatçılığı ilə müvafiq vaksinin birinci dozası vurulub. Xatırladaq ki, respublika ərazisində vurulan vaksinlərin ümumi sayı 3.511.219 nəfər təşkil edir.